Qarabağdakı hərbi əməliyyatlarla bağlı ölkənin müxtəlif şəhərlərinə atılan raketlər Bakıda da daldalanma, sığınacaq mövzusunu dilə gətirib. Sığınacaq deyəndə şəhər əhalisinin ilk ağlına gələn binaların zirzəmləri olur. Bu zirzəmlərin çoxunun durumu isə acınacaqlıdır. Sovet dövründə tikilmiş binalardan birində yaşayan Rasim Zülfqarov deyir ki, binanın zirzəmisi elə vəziyyətdədir ki, oradan sığınacaq kimi istifadə etmək ağlının ucundan da keçirilir. Neyinki sığınacaq? Ora girsə orada boğulub ölərik. Biz bombadan yox, orada üfunətdən, iydən boğulub ölərik. Bakıda SSR dövründə tikilən binaların zirzəmlərinin çoxu bugünlərdir. Köhnə binaların zirzəmisi deyəndə ağla ilk gələn zirzibil, üfunət, çay kimi axan quruntular olur. Baxımlı zirzəmlərin əksəriyyəti isə çoxdan çayxana, dükan kimi istifadə olunur. Yəni, burada, məsəl üçün, hər polkada oturmaq da olar, uzarmaq da olur, məsəl üçün də. Yəni ki, sığınacaq kimi istifadə eləmək olur da, yəni buraları. Manana Dalivalova 13 ildir ki, belə zirzəmi dükanlardan birində satıcı işləyir. Deyir ki, zirzəmlərin sığınacaq kimi istifadə oluna biləcəyindən xəbəri var. Valla, elə biz özümüz indi uşaq deyik də, yəni bilirik ki, zirzəmi kimi bu istifadə eləmək olar da buranı da. Yəni, o günləri göstərməsin bizə. Yəni, nəsə də olsa, məsəl üçün, zirzəmi kimi istifadə eləmək olar buranı. Sığınacaq kimi də, yəni. Ki, binanın altı da birinci mərtəbədir. Bundan da şahsı yoxdur da. Yəni, olan budur da. Yəni, axırıncı nöqtəmizdə, yəni, sığınacaq yerimiz. Yəni, istifadə eləmək ola bilər. Yorğan döşəkdir, yəni, nəsə də tulub, yəni, oturmaq olar. Qravatda sığınışdırmaq olar bura. Bir də 50-60 adam sığına bilər də bura. Müstəqillik dövründə tikilən binaların bəzilərində yeraltı qarajlar olsa da çoxunda yoxdur. Bəs ehtiyac olsa adamlar hara sığınacaq? Bir dəqiq, yəni olduğum yerdə hər hansısa bir binada sığınacaq varsa, raket müdafiəsi hücumu, yəni raketə qarşı dözümlü olan elə bir sığınacaq varsa, onu əvvəlcədən bilsəm əgər, əlbəttə ki, məlum məsələdir, ilk öncə həmin o sığınacağa yəni ki, girərəm. Sözün açığı, mən həyət evində yaşayıram. Həyət evində özünüz bilirsiniz ki, var da bəzi yerlər, yeraltı biz qazırıq nəyəsə saxlamaq üçün falan. Yəni belə orada ola, yenə də elə öz həyətimizdə bəlkə də. Yəni bəlkə də bina evində yaşasam, bilsəm ki, yaxın ətrafımda var, ora. Yəni qırağa yox, ora. Amma belə öz həyət evimizdə elə özümüzün varımızdır. Düzünə qalsa, padvallarda olmamalıdır. Ona görə ki, o ona hesablanmıyor. Bomba 5 şey başqa şeydir. Yaşayış binasının padvalı başqa şeydir. Mütəxəssislər deyir ki, indiki dövrdə sığınacaq, qorunma yerləri ilə bağlı ciddi düşünülməlidir. Hərbi ekspert Üzeyir Cəfərli deyir ki, metropolitendən və yeraltı keçidlərdən sığınacaq kimi yararlanmaq olar. Bu sığınacaqlar məsələsinə ciddi yanaşmaq lazımdır. Nədənsə fikirləşirlər ki, əhalisinin sayı əgər o vaxtlar 3-4 milyon idisə, bugünləri əhalinin sayı Bakıda bir qədər də artıb. Təkcə söhbət Bakıdan gedmir. Bakı və Bakı ətrafı kəndlər, qəsəbələrdən söhbət gedir. Sabah o təhlükə olacağı təqdirdə sığınacaqlar, harada insanlar o zərbələrdən daldalana bilərlər, harada insanlar deməli müəyyən vaxt keçirə bilərlər, orada qida təminatı olmalıdır, su təminatı olmalıdır, digər məsələlər yəni öz həllini tapmalıdır. Təəssüflər olsun ki, yəni hələlik bu məsələlərə o qədər də ciddiliyi ilə yanaşmır. Mən demirəm, ümumiyyətlə yoxdur, var. Yəni burada şükürlər olsun ki, indi tikilən yeni binaların o qarajları da var, yəni yeraltı qarajları da var, digər məsələlər də var. Amma bu elə edilməlidir ki, sabah elə təkcə Bakı metropolitenin ümidinə qalmamalıyıq ki, insanlar ora doluşacaqlar, orada müəyyən müddət keçirəcəklər. Bir sözlə bu məsələni sadəcə təkmilləşdirmək lazımdır. Fövqəladə Hallar Nazirliyi sığınacaqlarda daldalanma ilə bağlı bildirir ki, sığınacaqlar kimi adətən binalara bitişik və ya müəyyən məsafədə olan xüsusi tikililər, yeraltı keçidlər, metro stansiyaları və şaxtalar, kənd yerlərində isə evlərin zirzəmiləri, yarğanlar, meşələr və s. hazırlanır.